dəbir yetişdirdiyi pomidorların hündürlüklərini ölçür. Burada bu haqqda məlumatlar var. 1-ci pomidorun hündürlüyü 3 tam 4də 1 sm. 2-ciinin hündürlüyü 2 tam 8də 7 sm. 3-üncüünün hündürlüyü 3 tam 2də 1 sm-dir. 1-ci pomidor və 2-ci pomidorun hündürlükləri arasındakı fərq nə qədərdir? Bu ikisinin hündürlüyü arasındakı fərqi tapmalıyıq. Bu məsələni həllində 3-cü pomidor haqqında məlumatlara ehtiyac yoxdur. Bu ikisi arasındakı hündürlük fərqini tapmalıyıq. Bunun üçün böyük qiymətdən kiçik qiyməti çıxmalıyıq. 3 çıx tam 4-də 1 - 2 tam 8-də 7 fərqini tapmalıyıq. Bunun üçün ilk olaraq bu qiymətləri qarışıq ədəd kimi yazaq. Üzr istəyirəm, onlar artıq qarışıq ədəd formasında yazılıb. Onlara düzünü olmaya kəsr kimi yazaq. 3 tam 4də 1, 3 + 4də 1-ə, yəni 4də 12 + 4də 1-ə bərabərdir. Bu 3 tam 4də 1 deməkdir. Bu qiymətdən 2 tam 8də 7 çıxmalıyıq. 2 tam 8də 7, 2 + 8də 7-ə bərabərdir. Bunu 8də 16 + 8də 7 kimi yaza bilərik. Bunların cavabını tapmağa çalışın. 4/12 + 1/4 nəyə bərabərdir? 4/13. Yəni 13/4. 8/16 + 8/7 nəyə bərabərdir? 8/23. Bundan 23/8 çıxırıq. Bir kəsirdən digərini çıxmalıyıq. Lakin məxrəclər müxtəlifdir. Onları ortaq məxrəcə gətirməsək ifadəni hesablaya bilmərik. Bu iki məxrəci, yəni 4 və 8-in ən kiçik ortaq bölənləri nədir? 4 və 8-ə bölünə bilən ən kiçik ədəd hansıdır? 8, 8-ə bölünə bilər. 8 həmçinin 4-ə də bölünə bilər. 4/13 kəsrini məxrəci 8 olan kəsr kimi yazmağa çalışaq. Hesablayaq. Burada məxrəclərin hər ikisində 8 yazılmağını təyin etməliyik. Onlardan biri artıq hazırdır. 4/13 kəsrini məxrəci 8 olan kəsr kimi yazaq. 4-dən 8 almaq üçün məxrəcə 2-yə vurmalıyıq. Kəsrin qiymətinin dəyişməməsi üçün surəti də eyni qiymətə vurmalıyıq. Bunu da 2-yə vururuq. Cavabda 8-də 26 alınır. 8-də 26-dan 8-də 23 çıxmalıyıq. Cavabda məxrəc 8-ə bərabər olacaq. 26 - 23 3-ə bərabərdir. Burada 8/3 alınır. Belə ki, birinci pomidor və ikinci pomidorun hündürlükləri arasındakı fərq 8/3-ə bərabərdir. Burada vahid santimetrdir. Yəni cavab 8/3 santimetrdir.